Dünya tarixinin bəlkə də ən dəhşətli təcrübələrindən biri olan Filadelfiya təcrübəsi. Bu dəhşətli hadisə bir çoxlarına görə sadəcə bir əfsanədir. Amma hadisə o dövrdə yaşayan insanların bəzilərinin yaddaşından itməyib. Sadəcə şahidlərin verdiyi məlumatlar əsasında günümüz dövrünə qədər bu məlumat gəlib çıxıb. Əslində hər şey Albert Einstein, John von Neumann və Nikola Tesla kimi dünyanın ən tanınmış elm adamlarının bu təcrübəni reallaşdırmaq istəməsi ilə başlayır. Həyata keçirilən təcrübədə ABŞ dəniz hərbi gəmisi 181 heyəti ilə birlikdə iştirak edib. Əsas məqsəd isə ABŞ dəniz qüvvələrinin gəmiləri düşmən radarlarına görünməməsi idi. Təcrübə başlayan zaman gəminin ətrafına yaşıl bir duman gəlir. Daha sonra gəmidə olanlar dumanın çəkildiyini, gəminin isə yox olduğunu görürlər. Şahidlər açıq dənizə baxır. Qorxu və dəhşət içərisində izləyirlər. Təqribən 15 dəqiqə sonra generatorlara verilən güc kəsilir. Təkrar yaşıl duman gəlir və gəmi görünür. Gəmi 15 dəqiqə ərzində 640 km uzaqlıqda Norfolk dəniz bazasında ortaya çıxmış və geri qayıtmışdır. Qayıdan gəmi dəhşət saçırdı. Gəminin heyətində olan bir çoxu qusmağa başlamış, bəziləri isə ortalıqda şuursuz kimi gəzirdi. 2 gündən sonra təcrübə yenidən həyata keçirilir. Amma bu dəfə işlər yolunda getmir. Gəminin heyət üzvlərindən bəziləri əbədi yox olmuş. Ən qorxuncu isə 5 nəfərin gəminin əriyən metalın içinə girməsi və metalın bərkiməsi ilə bədənlərinin bəzi hissələrinin metalın içərisində qalması idi. İddiaya görə bir nəfər sağ qalmışdır, lakin heç vaxt əvvəlki həyatına qayıda bilməmişdir. Digərləri isə zaman-zaman ortaya çıxıb, sonra yox olurlarmış. Bu dəhşətli hadisənin canlı şahidləri olan Morris Kessab və Carlos Allende hadisəni belə danışıblar. Bir an yalnız gəminin qapısını görə bildim. Sonra o da itdi. Artıq səs də gəlmirdi. Bomboş dənizə baxırdıq. Bizim gəmidə olan üst rütbəli zabitlər və elm adamları qorxu, dəhşət və həyəcan içində nəfəslərini tutaraq bu inanılması güc hadisəni müşahidə edirdilər. Gəmi və mürəttəbatı həm radarda, həm də gözlərimizin qarşısında yox olmuşdu. 15 dəqiqədən sonra əmr verildi və generatorların şalterləri bağlandı. Sonra gəmi yavaş-yavaş görünməyə başladı. Amma gəmi hara getmiş və hardan gəlirdi bilinmirdi. Səs azalarkən bir şeyin qəribə getdiyini hiss edirdik. Dərhal gəmiyə yanaşdıq. İlk əvvəl mürəttəbatın çoxu gəminin yanında səssiz halda olduqlarını gördük. Digərləri isə gəminin göyərtəsində çaşmış halda gəzirdilər. Sanki heç birinin şuuru yerində deyildi. Bəziləri yox oldu və bir daha geri dönmədi. Bu hadisənin ən qorxunc hissəsi isə 5 dənizçinin gəminin əriyən və sonra yenə qatlaşan metal lövhələrinin içərisində qalmaları idi. Bu hadisənin şahidləri olan və bu dəhşətli hadisəni insanlara danışan Morris Kessab 1959-cu ildə maşınında ölü tapılmışdır. Polislərin söylədiklərinə görə Morris qaz sızmasından vəfat etmişdir. Digər şahid Carlos Allende isə naməlum şəkildə itib. Dostlar, videonu bura qədər izlədiyinizsə sizə təşəkkürlərimi bildirirəm. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Şərh bölməsində bu hadisə haqqında fikirlərinizi bildirin. Bütün şərhlər oxunur və diqqətə alınır. Diqqətiniz üçün təşəkkürlər.